Biz hal-hazırda Məməlli qəsəbəsindəyik. Gördüyünüz kimi bu ev satışa çıxıb. Ev 1,7 sot torpaq sahəsində tikilib. 3 otaqdır, 95 kvadratdır. İndi mən bunu sizə ətraflı çəkib təqdim edəcəm. Gördüyünüz kimi geniş bir həyəti var. Bura gördüyünüz kimi iki maşın rahat daxil ola bilir. Öncədən bildirdiyim kimi bu ev 1,7 sot sahədə tikilib. Gördüyünüz kimi burada gül çiçək və ya ağac əkmə yeri var. Evin arxasına keçidi var. Və bu evdə gördüyünüz kimi burada zirzəmi hissəsi də var. Geniş bir zirzəmisi var. Gördüyünüz kimi hər otağın altına buradan keçid var. Oranı da istifadə edə bilərsiniz. Sonra gördüyünüz kimi pilləkən altında bu hissədə bir boşluq bir ərazi var. Oranı da istifadə edə bilərsiniz. Keçək evin daxilinə. Gördüyünüz kimi 3 otaqdan ibarətdir. 95 kvadratdır. Evə daxil olan kimi sol tərəfdə gördüyünüz kimi geniş bir mətbəxi var. Buradan da gördüyünüz kimi böyük bir pəncərələr var, birbaşa həyətə baxır. Və evə daxil olanda sağ tərəfdə geniş bir qonaq otağı var. Görürsünüz, çox böyük bir geniş qonaq otağı var. Burada pəncərələr böyükdür, həyətə baxır. Gördüyünüz kimi. Və iki yataq otağı var. Gördüyünüz kimi biri bu formadadır, böyük. Yataq otaqlarının ikisi də genişdir. Bu yataq otağı digərindən biraz böyükdür. Gördüyünüz kimi geniş yataq otaqları var və ümumi sanuzeli var bu formada. Kim maraqlansa bizimlə əlaqə saxlaya bilər. Nömrəmiz qeyd olunub profildə.